ben size kesin sana geleyim. Dedim fahiş herhalde. Tamam herhalde. Bu insan hukuklu. İnsan hukuklu. Ben de size kardeşim ömrüm yoktu ki. Hansa prokurorun maradığıyla istintakoz yorumladığını ben 5 ilim alası derdim. O insana töhmətin anda olunubdur. Mənə şikayet elədiyən əfərlərdə. 55 manat maaşı kəsilir. Həmin xanım. İstintakda da gəlib ağlayıb bildirir ki, 3 övladım var. Məni məcbur edir direktor, xəstəxana direktoru. Şantaja məruz qalmışam. Mən məcbur gəlib bunun üzünə... Aynadır. Orada məcbur lazım olsa sorunu verərsiniz. Siz nə sorunu verməlisiniz ki? Siz iddiam tərəfi olaraq baş prokurorluğu təmsil edirsiniz. Siz nəyə görə bir xəstəxana direktorunun öz tabiliyindəki şəxslərin şantajına göz yumursunuz? Niyə göz yumursunuz? Mənim həbsində nə maralınız var? Ölkə rəhbəri bu qədər aynadır. Sağ olun hocam. Yani direkt olarak tersi altından o zaman ne çıkartmak istemesiniz ki? Adam işten doğumlanır. Biz eləşiz. Her bir kəsini yaşayır. Adam bir de eləşin. Öz alt familiyanız değilsin. Rəhim olur tərəmə. Rəhim olur tərəmə. Siz iptal istifadə zamanı ifadə vermişsiniz şahidisində, məhkəmədə də şahidisində ifadə vermişsiniz. Hala zamanda qol çəkmişsiniz ki, verdiyiniz ifadəyə görə məsuliyyət daşıyır. Biz sizə də o hüquq və vəzifənizə elan eləmişdir. Əgər müəyyən olunsa ki, siz məhkəmədə yalan ifadə edirsiniz və ya hansısa bildiyiniz hallar deməkdən imtina eləmişsiniz, sizin özünüzün barəsində cinayət məsuliyyəti başlana bilər. Bu siz məsuliyyət isə elan eləmişik, siz də iqtisama qoyacaqsınız. Hal-hazırda məhkəmə qarşısında təqsirən şəxsi müdafiəçilər deyir ki, sizə siz düzgün ifadə verməsiniz. Hansı təsir olub vəsailə və siz imtinaq yanlış ifadə edirsiniz. Siz həqiqətən yalan ifadə edirsiniz, yəni necədə o barədə bildiyiniz də. Siz dindirməyin. Sadəcə onlar o hal araşdırır. Siz yalan ifadə edirsiniz, yəni necədə? Birinci növbədə məni bağışlayın, yalan danışdığım üçün. Yox, bu da bağışlamaqdır, nə bağışlamaqdır? Amma cinayət. Bunu təsir eləməyin. Heç kim təsir eləməyin. Yalan xanım demişsiniz, dəvət edin, xaç yerə gəlir. Əyləşin bir təqiq. Biz xanıma hər şeyi izah eləməliyik. Xanım, ədalət mahkəməsi əleyhinə törədilən cinayətlər kateqoriyasına aiddir. Sizin törədilən ifadə edin, bax indiki bu dəqiqə deyir elədiyiniz ərədə. Ədalət məhkəməyə izahat verin ki, necə oldu ki, siz müdafiəçilərə yaxınlaşdınız və yalan ifadə verməyiniz haqqında məlumat verdiniz. Bunu deyin. İkinci bir tərəfdən, niyə görə istintaqda və məhkəmədə yalan ifadə yox? Bunun izahını verin, sonra ifadəcə verərsiniz. Mən vicdanım rahat olmadı. Mən yalan danışdığım üçün. Vicdanınız rahat olmadı, gəlin məhkəmədə deyərdiniz. Sizə kim dedi yalan danışmışam? Mən yalan danışmışam. Kim dedi yalan danışmışam? Mən görməmişəm, heçinə heçinə də eşitmişəm. Başa düşdüm, mən kim dedi ki, bu yalan danışmışam? Elə də deyibsən, axırı qədər deyibsən, bu qədər zaman... Siz deməlisə verməsiniz, deyil. Kim dedi ki, sən bax, bunu yalan ifadə vermək lazım. Bizim köydəmizə o insan gəlmişdir. Ay xanım, sizə kim deyir ki, təzdir edir, o sözünüzdən yalan demişsiniz. Mən heç kim təzdir eləmiş, aydınlar, mənim vicdanım rahat olmadı. Xanım, sözünüzdən yalan demişsiniz. İstintaqda kimsə də dedi ki, bax bu ifadələr belə yalan deyil, kim deyib onu sənə? Müdürün deyib, qonşun deyib, əmin ol deyib, kim deyib o sözü sənə? Bələ olmadı, istintaqda verir ki, xanım da. Mənim müdürüm deyibdi, daha siz sadəcə olaraq mən istəmirəm ki, mənim vicdanım rahat olmur, mən kimsə özünə durmaq istəmirəm, yalan danışmaq istəmirəm. Atanı nəsə qeyd edirəm, müdürüm, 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 Mən heç nə görməmişəm, eşitməmişəm. Sadəcə bir ifadəmə, bir sənə sual verir. Dedik ki, sizə kim deyib ki, get məhkəmədə yalan ifadə verir. Aydındır. Məhkəmə yenidən müşahidə edib qərar qəbul edir. Şahid ifadə vermək üçün suallarla bağlı. Buyurun. İltizama gəlin. Buyurun, buyurun. Danışın, nə olur, necə olur? Bizim şöbəmizə Osman şəxsi insan gəldiyini görməmişəm. Mən yalan danışdığım üçün mənə bağışlayıb. Ümumiyyətlə görməmişsiniz, hə? Görməmişəm.
eşitməmişəm, nə də görməmişəm. Başa düşdüm. Vicdanım məni də haqq eləmir. Bax, məhkəmə Osmanov Zahid barəsində məhkəmə başlayandan sonra kim sizə, harada, nə vaxt, nədir, yaxınlaşdı, dedi ki, get məhkəmədə bu ifadədir. O, o hissəsi. Birinci üzləşmədə də getdim, çünki xanım adını kəsdi. Mən onu ətər üzrə qoymuş oldum. Vicdanım da olmalı. Daha sonra məhkəmədə iş geri gedir, ha? Sizin kim dedik ki, gedir məhkəmədə belə ifadə edir. Hacan deyil. Axıncı üzləşdirmədə demişsiniz tanımıram. Bəli, indi sonradan kim dedi ki, gel belə edilməli lazımdır? Bunu dedilər ki, məhkəmədə getməlisən, çünki mən yoldaşımla da xəbərsiz gəlmişdim. Yoldaşım da bildi ki, mən məhkəməyə gəlmişəm, başı günüm qalı oldu. Yoldaşın məsələsi dedi. Dedi, kim dedi ki, yoldaşın demədi ki, demədiklər elə dedi. Onlar var, sən başdan danışdım ki, yoldaşıma bir şey başa düşdü. Hanım, bax, sənə konkret deyib, 3 gün dedi ki, kim dedi, haca dedi, get məhkəmədə yap, belə deyib. Öz müdürüm dedi ki, məhkəmədə ayrı geçdir. Bəs, yaxşı, yoldaşınızın aralıqda belə muhabbət məhkəməyə gəldiyinizdə görə... Günün qarıldı, işte, mən günün qarıldı. Bir dinləyin də, nə deyir? Məhkəməyə gəldiyinizdə görə deyirsiniz, gününüz qarardı. Mənə yaxşı, ondan sonra bir də gəlmişsiniz məhkəməyə. Çünki mən dedim ki, mən gedib yalanımı düzəltməliyəm, mən vicdanım rahat olmuraq, mən İki asiyan anasıyam, mənə yaraşmaz gedim ki... Aydınlar, şahidə sual var. Bak, bir sualınız var. Aydınlar, aydınlar, aydınlar. Deməli, 12 yıllar üçünün 17 günlüdür, sizlər üçün məniz olun. Rüzeyim Osmanlı. Orada dediğiniz ifadəyinizi təsdiq edirsiniz. Yoxsa gecən məhkəmə prosesində dediğinizdə dediniz ki, bəli, o hallar olur, sağlar Məhməd Oğanın yanına gəl, mən orada sütun gətirik deyirəm. Üzləşmədə istəyirsə deyirsiniz ki, Osmanlı deyib, görməmişəm. Bəli, bəli, mən bu görməmişəm. Məhməd Oğanın arasında olan məsələdən xəbərim yoxdur. Xəbərim yoxdur. Sütun gətirik arasın. Deyir, yalan demişim də məhkəmədə. Deyir, sütun gətirik arasın, yalan demişim. Aydın. Sağ olun. Sağ olun. Səhələ Məhməd Oğanın ümumiyyətlə Osman Zəyirin arasında olan məsələdən məlumatınız var idi? Yoxdur, yoxdur. Heç bilməmişsiniz? Heç bilməmişəm, mən bu barədə işini bilmirəm. Və nə vaxt öyrənmişsiniz, nə vaxt öyrənmişsiniz belə bir sözlərə lazım? Mən çox şey bilmirəm. Xanım, deyirəm ki, ifadə verənə kimi, istintaqa çağırılana kimi, məlumatınız var idi ki, müsailənə, hər hansı bir səbəbdən, nə bilim, gəlmək səbəbindən və yaxud başqa səbəbdən Osman arasında belə bir məsələ var. Mən heç bir mənimdə bir dənə mənə deyiblər ki, sən buna yerə getməlisən, məhkəmə getməlisən, ayrı geçmə. Üzləşmə yerə gedəndə də mən orada durdum, heç nədə danışmadım. Mən dedim ki, bu insanı tanımam, tanımadığı insan nətər üzümə dur, mən vicdanı qəbul edəm. Aha, başa düşdük. Bir də dediniz ki, sizə də deyən müdiriyyətdir, düzdürmü? Bu qanundan başqası da var, bu Məhməd Oğuz Sarı məqsəd olur. Ondan başqa bizim müdürümüz bilmirəm. Yoxsa sizə bundan başqa təsir edən adam var? Yox. Mən demirəm, ki, müdürüm təzir edir, məqsəd edir. Sadə dedik ki, bu sözü deməlisən. O nə deməlisən? Təzir edir mi? Deməlisən, mən... Götür bakım, ayraq, mənim kimi, və arkasından... Mən karışıyım, göndərim, yox, başqa biz normalde şahsım. Her zaman biz göndererek oradan itiraz ederiz. Bizden sonra itiraz ederiz. Göndermişsiniz de karşıya başka ülkelerin. Osman ve Zonda'da. Başka sorular var mı? Buyurun. Merkez dinlemeyiz. Tamam da. Bu olsun bir yılda. Saat 4'te. Tamam. İşte olmuşsunuz yoksa yerde olmuşsunuz? 16.10'da. Hatta saat 3-4 arası. Biz saat 4 oldu, işten çıkıyoruz. Yani 3-4 arası işte olmuş. He. Hem o radelerde de yani bilirsin ya böyle. He. Demek ki sonra kalmış ifade edelim ki saat 16 radelerinde Osman Zeyir geldi Afrika'ya, ona bu kadar. Yani hemen müddette siz işte olmuşsunuz. Biz de saat 4 oldu, iş bağlanmış. Ha, 4'de işte olmuşsunuz. Uzak başı mal gelendi, işe karar verdi. Mal gelendi. Buyurun, sualınızı verin. Aptek şöbəsi, sizin aptek şöbəniz, xəstəxananın hansı qolusunda yerləşir? Təcrübə yardımdan bir yerləşir. Yəni, bu ehtimal etmək olarmı, təsdiqlə bilərsinizmi ki, Vüsalə xanımın dediyindən, yəni onu aydınlıq eləmək üçün ki, onun dedikləri əgər həqiqət idiksə, saat 4-də mən orada idimsə, hansı ki, yox idim,
o məsələləri sizdən başqa şahid kimi xəstəxananın skorusunda işləyən, həmişə orada olan, telefonu qaldıran şəxs də görə bilərdi, eşidə bilərdi. Kamerada var hətta orada. Sualım yox.